Əuuzu billahi minəşşeytanir rəcim. Bismillahir rahmanir rahim. Orucluq gecəsi zəvcələrinizlə yaxınlıq etmək sizə halal edildi. Onlar sizin üçün bir libas, siz də onlar üçün bir libassınız. Allah bilir ki, siz özünüzə xəyanət edirsiniz. Elə buna görə də o, tövbənizi qəbul edib sizi bağışladı. Artıq bu gündən onlara yaxınlaşın və Allahın sizin üçün əzəldən müəyyən etdiyinə nail olmağa çalışın. Dağ yeri söküləndə ağ sap, qara sapdan Şafaq gecənin qaranlığından seçilənə qədər yeyin için. Sonra gecəyədək orucunuzu tamamlayın. Məscidlərdə eytkafda olduğunuz zaman onlarla yaxınlıq etməyin. Bunlar Allahın qoyduğu hüdudlardır. Onlara yaxınlaşmayın. Allah öz ayələrini insanlara belə bəyan edir ki, bəlkə ondan qorxalar. Müşrik qadınlar iman gətirməyincə onlarla evlənməyin. Əlbəttə iman gətirmiş bir kəniz sizi heyran edən müşrik bir qadından daha xeyirlidir. Müşrik kişilər iman gətirməyincə Mümin qadınları onlara ərə verməyin. Əlbəttə, iman gətirmiş bir kölə sizi heyran edən müşrik bir kişidən daha xeyirlidir. Onlar oda çağırılırlar. Allah isə öz izni ilə cənnətə və bağışlanmağa dəvət edir. O öz ayələrini insanlara bəyan edir ki, bəlkə düşünüb ibrət alsınlar. Yetim qızlara qarşı ədalətli olmayacağınızdan qorxursunuzsa, onda xoşunuza gələn halal qadınlardan ikisi, üçü və dördü ilə evlənə bilərsiniz. Əgər o qadınlarla ədalətlə dolanmayacağınızdan qorxursunuzsa onda onlardan biri ilə və ya xud sahib olduğunuz cariyələrlə kifayətlənin. Bu haqsızlıq etməməyə daha yaxındır. Qadınlara öz mehrlərini könül xoşluğu ilə verin. Əgər onlar öz xoşları ilə bundan sizə bir pay versələr, onu nuşucanlıqla və halallıqla yeyin. Ey iman gətirənlər! Qadınlara zorla varis çıxmaq sizə halal deildir. Qadınlar açıq-aşkar yaramaz bir iş görməyincə onlara verdiklərinizin bir hissəsini geri almaq üçün onları sıxışdırmayın. Onlarla xoş rəftər edin. Əgər onlar xoşunuza gəlmirsə, ola bilsin ki, xoşlamadığınız bir şeydə Allah sizə çoxlu xeyir nəsib etmiş olsun. Əgər bir arvadın yerinə başqa bir arvad almaq istəsəniz, onlardan birinə yığın-yığın mal vermiş olsanız belə Heç bir şey geri almayın. Meğer verdiyinizi böhtan atmaq və açıq-aşkar günah işlətməkləmi geri alacaqsınız. Onu necə geri ala bilərsiniz ki, siz bir-birinizlə yaxınlıq etmişdiniz və onlar da sizdən möhkəm əhd peyman almışdılar. Olub keçənlər istisna olmaqla bundan sonra atalarınızın evlənmiş olduğu qadınlarla evlənməyin. Həqiqətən bu iyrənc və qəzəb doğuran bir əməl və murdar bir yoldur. Sizə analarınız, qızlarınız, bacılarınız, bibiləriniz Halalarınız, qardaş qızları, bacı qızları, sizi əmizdirən süd analarınız, süd bacılarınız, arvadlarınızın anaları, yaxınlıq etdiyiniz qadınlarınızın himayənizdə olan ögey qızları, yox əgər o qadınlarla yaxınlıq etməmişsinizsə, onda bu ögey qızlarınızla evlənməyiniz sizə günah deyildir öz belinizdən gələn oğullarınızın arvadları ilə evlənmək və iki bacını birlikdə almaq haram edildi. Olub keçənlər isə artıq keçmişdir. Həqiqatan Allah bağışlayandır, rəhimlidir. Sahib olduğunuz cariyələr istisna olmaqla Ərli qadınları almaq da sizə haram edildi. Allahın sizə buyurduğu hökmü belədir. Bunlardan başqaları ilə öz malınızla nigah etməklə zinakarlığa yol vermədən evlənməyiniz sizə halal edildi. Evləndiyiniz qadınlardan zöv qaldığınıza görə onlara Vacib buyurulmuş mehrlerini verin. Bu mehr müəyyən edildikdən sonra öz aranızda razılaşdığınız şeyə görə sizə heç bir günah olmaz. Həqiqətən Allah biləndir, müdrikdir. Sizlərdən hər kəs maddi imkanı olmadığına görə azad mömin qadınlarla evlənə bilmirsə Onda sahib olduğu mömin kənizlərdən alsın. Allah sizin imanınıza daha yaxşı bələddir. Siz bir-birinizdənsiniz. Bu kənizlər namusunu qoruyan, zinakarlıq etməyən və aşına saxlamayan qadınlardırsa, onlarla sahiblərinin icazəsi ilə evlənin və mehlərlərini şəriayətə müvafiq qaydada verin. Əgər əra getdikdən sonra zina etsələr, onlara azad qadınlara verilən cəzanın yarısı tətbiq edilir. Kənizlərlə evlənmək sıxıntıya düşməkdən və ya zina etməkdən qorxanlarınız üçündür. Amma səbrli olsanız, bu sizin üçün daha yaxşı olar. Allah bağışlayandır. Rəhimlidir. Allah sizin tövbələrinizi qəbul etmək istədiyi halda, ehtiraslara qapılanlar sizi haqqdan uzaqlaşmağa yönəldəllər. Əgər ər-arvad -ər -ər arasında ixtilaf olacağından qorxsanız, onda kişinin ailəsindən bir hakim və qadının ailəsindən bir hakim göndəriləcək. Əgər bunlar islah etmək istəsələr, Allah da onları barışdırar. Həqiqətən Allah biləndir. Hər şeydən xəbərdardır. Əgər bir qadın öz ərinin kobud rəftarından yaxud ondan üz döndərməsindən qorxarsa, ər arvadın öz aralarında barışığa gəlməsi Olara günah sayılmaz. Axı barışmaq daha xeyirlidir. Doğrusu, nəfslər qəssislik etməyə hazırdır. Əgər qadınlarla yaxşı davranıb Allahdan qorxsanız, bilin ki, Allah nə etdiklərinizdən xaberdardır. Siz nə qədər istəsəniz də Arvadlar arasında ədalətlə davrana bilməzsiniz. Birinə tamamilə meyl edib, digərini aslı vəziyyətdə qoymayın. Əgər özünüzü doğruldub Allahdan qorxsanız, bilin ki, Allah bağışlayandır, rəhimlidir. Bu gün pak nemətlər sizə halal edildi. Kitab verilənlərin yeməkləri sizə halal, sizin yeməkləriniz də onlara halaldır. İsmetli mömin qadınlar da sizdən əvvəl kitab verilənlərin ismetli qadınları da namuslu olub zinakarlıq etməmək və aşına saxlamamaq şərti ilə mehrlərini verdiyiniz təqdirdə sizə halaldır. İmanı inkar edənin əməlləri boşa çıxar və o, axirətdə ziyanə uğrayanlardan olar. Zinaya yaxınlaşmayın. Çünki bu iyrənc bir əməl və murdar bir yoldur. Zinakar qadının və zinakar kişinin hər birinə 100 çubuq vurun. Əgər Allah'a və axirət gününə inanırsınızsa, Allahım dininə görə onlara yazığınız gəlməsin. Qoymüminlərdən bir dəstə onların əzabına şahid olsun. Zinakar kişi ancaq zinakar və ya müşrik bir qadınla evlənə bilər. Zinakar qadın da yalnız zinakar və ya müşrik bir kişiyə ərə gedə bilər. Möminlərə isə bu haram edilmişdir. İsmətli qadınları zinada günahlandırıb sonra 4 şahid gətirməyən kəslərə 80 çubuq vurulur və onların şahidliyini heç vaxt qəbul etmənilər. Onlar əsl fasiklərdir. 5-ci dəfə isə əgər yalan danışanlardandırsa, Allah buna lənət eləsin deməsidir. Qadının da ərinin yalan danışanlardan olduğuna dair 4 dəfə Allahı şahid tutması cəzanı ondan dəf edər. 5-ci dəfə əgər ər doğru danışanlardandırsa, Allah o qadına lənət eləsin deməlidir. Möminlər barəsində iyrənc şaiələrin yayılmasını istəyənlər üçün dünyada və axirətdə acılı ağrılı bir əzab vardır. Allah bilir. Siz isə bilmirsiniz. Murdar əməldən xəbəri olmayan ismətli mömin qadınları Zinada günahlandıranlar dünyada və axirətdə lənətə düşərlər. Onları böyük bir əzab gözləyir. Aranızda olan subay kişiləri və ərsiz qadınları əməli salih kölə və kənizlərinizi evləndirin. Əgər onlar kasıbdılarsa, Allah öz lütfü ilə onları varlı edər. Allah lütfü ilə genişdir, biləndir. Köy evlənməyə imkanı olmayanlar, Allah öz lütfü ilə onları varlandırana qədər ismətlərini qorusunlar. Sahib olduğunuz kölələrdən özünün azad olmasına dair sizdən yazılı məktub istəyənlərə, əgər onlarda bir xeyir görürsünüzsə, istədikləri məktubu yazıb verin. Allahın sizə verdiyi maldan onlara da verin. Əgər kənizləriniz ismətlərini qorumaq istəsələr, fani dünya malı əldə edəcəksiniz deyə onları zinakarlığa məcbur etməyin. Kim onları bu işə məcbur etsə, bilsin ki, onlar məcbur edildikdən sonra Allah onları bağışlayar və rəhmdədir. Sudan insan yaradan, ona qan qohumları və sonradan qohum olanları bəxş edən odur. Rəbbin hər şeyə qadirdir. Onlar Allahla yanaşı başqa məbuda yalvarmaz, Allahın haram etdiyi cana haksız yerə qıymas və zina etməzlər. Bunu edən kimsə cəzalandırılar. Ünsiyyətdə rahatlıq tapasınız deyə sizin üçün özünüzdən zövqlər yaratması, aranıza məhəbbət və mərhəmət salması da onun dəlillərindəndir. Həqiqətən bunda düşünənlər üçün ibrətənamiz dəlillər vardır. Bir zaman Allahın nemət verdiyi və sənin özünün nemət verdiyin kəsə zövcəni yanında saxla. Allahdan qorx deyildi. Allahın aşkar edəcəyi şeyi ürəyində gizli saxlayır və insanlardan çəkinirdin. Halbuki əslində qorxmalı olduğun məhz Allahdır. Zeyd zövqcəsini boşadıqda Səni onunla evləndirdik ki, oğulluqları övrlətlərini boşadıqları zaman o qadınlarla evlənməkdə möminlərə heç bir sıxıntı olmasın. Allahın əmri mütləq yerinə yetəcəkdir. Onlar zəvcələri ilə birlikdə kölgəliklərdə taxtlara söykənəcəklər. Ey Rəbbimiz, onları da onların atalarından zövqcələrindən və nəslərindən olan əməli salihləri də onlara vəd etdiyin ədəm bağlarına daxil et. Həqiqətən sən qüdrətlisən, müdriksən. Siz də zövqcəriniz də fərəhlə cənnətə daxil olun. Əri barəsində səninlə mübahisə edən və Allaha şikayət edən qadının sözünü Allah eşitdi. Allah sizin söhbətinizi eşidir. Həqiqətən Allah eşidəndir, görəndir. Ey iman gətirənlər, mömin qadınlar hicrət edib sizin yanınıza gəldikləri zaman onları imtahana çəkin. Allah onların imanını daha yaxşı bilir. Əgər bunların mömin olduqlarını bilsəniz, onları kafirlərə qaytarmayın. Nə bunlar onlara halaldır, nə də onlar bunlara halaldılar. Kafirlərin bu qadınlara sərf etdikləri mehri özlərinə qaytarın. Həmin qadınların mehlərini özlərinə verdiyiniz halda onlarla evlənməyinizdə sizə heç bir günah yoxdur. Şəfir qadınlarınızı kəbin altında saxlamayın. Sərf etdiyiniz mehri tələb edin. Qoy onlar da mömin qadınlara sərf etdikləri mehri sizdən tələb etsinlər. Allahın hökmü budur. O sizin aranızda hökm verir. Allah biləndir, müdriktir. Əgər zəvcələrinizdən hər hansı biri sizi qoyub kafirlərin yanına getsə Və siz də kafirlərlə vuruşub qalib gəlsəniz, ələ keçirdiyiniz qənimətdən zövqcələri çıxıb getmiş kimselərə onların sərf etdikləri mehr qədər verin. İman gətirdiyiniz Allahdan qorxun.